Xoşgördü, hörmətli tamaşaçılar, canlı həkim qəbuluna baxırsınız. Bildiyiniz kimi biz həftə içi 5 gün sizə imkan yaradırıq ki, ölkənin ən yaxşı həkimlərinə, qəbullarına getmədən bizim efir vasitəsilə suallarınızı ünvanlaya bilərsiniz. Düşünün ki, bir konsultasiya gəlmişsiniz, ancaq bunun üçün evinizdən heç çıxmağınıza ehtiyac qalmayıb. Proqramımız həm Səhiyyə televiziyasında, həm bütün sosial şəbəkələrdə canlı olaraq yayımlanır. Telefon nömrəmizi bilirsiniz, 055 455 68 68 bu nömrənin WhatsApp-ına mesajlarınızı, suallarınızı ünvanlaya bilərsiniz. Həmçinin YouTube-dan, Instagram-dan, TikTok-dan, Facebook-dan hər yerdən suallarınızı verə bilərsiniz. Bugün çox önəmli bir sahə ilə məşğul olan bir həkim qonağımız var. Uzman, Taraqal Cərrah, Liv Bunadeya Hospitalının həkimi Dr. Elmar Məmmədov qonağımızdır. Xoş gəlmişsiniz. Salam, xoş gördük. Doktor, Taraqal Cərrahiyyə, yəni hər dəfə bütün Taraqal Cərrahlardan ha istəyirəm bunu soruşmuyum, amma başa düşürəm ki, bir çox insanlar çünki məndən soruşurlar. Deyəndə ki, Taraqal Cərrahdır, soruşurlar ki, o nədir? Yəni Taraqal sözünü gah traxeya ilə səhv salırlar, gah bilməm nəsə bir başqa bir sözlərlə, yenə də Taraqal Cərrah hansı sahəyə baxır, hansı əməliyyatlar edir? Döş qəfəs cərrahiyyəsi Azərbaycanca desək Taraqal Cərrahiyyə döş qəfəsində ürək və böyük damarlardan başqa olan bütün orqanlarla məşğul olur. Yəni bunlar həm nəfəs yoludur, qıda borusudur, ağciyərlərdir, qabırğalardır, sümüklərdir, döş sümüklərdir və s. Bunlar bütün bu sahələr döş qəfəs cərrahiyyəsinə daxildir. Doktor, yəni bu döş qəfəsində başqa orqanlarda var. İki çox önəmli orqan var. Ağciyər və ürək. Ürəklə kardiyologlar məşğuldur. Bu ağciyər sizin sahənizdir. Bundan əlavə, diafragmadakı pozuntuları, yəni diafragmada, qıda borusunda, traxeyada, bronxlarda, qabırğalarda, sinə sümüklərində olan bütün pozuntularla döş qəfəs cərrahı məşğul olmalıdır. Təbii ki, ən çətin tərəfi, bunun belə qulağa ən belə ağır gələn tərəfi ağciyər törəmələri, ağciyərin xərçəng xəstəliyidir. Ümumiyyətlə, çox mu var? Mən proqramın qabaq sizinlə söhbət edəndə dedim, yəni ağciyər xəstələri, yəni biz o qədər dediniz, yox, nədən siz mənə ancaq bu əməliyyatı edirəm demək olar ki? Ən çox yayılmış xəstəliklərdən biridir ağciyər xərçəngi. Özəlliklə, sigaret çəkən toplumlarda bu həddən artıq çox yayılır. Yəni, bizə müraciət, bizim əməliyyatların, müraciət olunan əməliyyatların 80-90%-i bəlkə də ağciyər xərçəngi ilə ya da qıda borusu xərçəngi ilə əlaqəli müraciət edir. Çox üzüntülü bir xaldır ki, bizdə vaxtı-vaxtında bu check-up-lar olunmadığı üçün bu xərçənglər çoxu gec bir stadiyada tutulur və xəstə əlavə bir cərrahiyyədən başqa əlavə müalicələrə ehtiyac olur, məsələn, kimyoterapiya, şura terapiyası kimi. Amma əgər vaxtında check-up və s. olsa, bu vaxtında müraciətlər olsa, çox daha yaxşı nəticələri əldə etmək mümkündür ağciyər cərrahiyyəsində. Ən böyük problemimiz nədir? Ağciyər xərçəngləri heç bir özünü biruzə vermir haradasa. Demək ki, nə ağrı verər, nə bir şikayət verir. Xəstə gəlir, doktor, heç bir şikayətim yoxdur. Öt kisəsinə yedirdim, rentgen çəkdilər, elə tapdılar. Əslində, xəstə üçün böyük bir şansdır belə bir şey olması. Bir də, məsələn, bizdə qanaxma yaxşı proqnostik faktordur. Bu nə deməkdir? Yəni, bir ağciyər xərçəngi olan xəstədə qanaxma baş verirsə, bu deməkdir ki, çox vaxtı xərçəng daha tez tapılır, çünki qorxur, həkimə qaçır və diaqnoz daha tez qoyulur və onların nəticələri daha yaxşıdır. Məsələn, başqa orqanlarda qanaxma daha pis bir faktordur. Yəni, artıq terminal dönəmdir, pis bir göstəricidir, amma ağciyər xərçəngində çox vaxtı, əgər mərkəzi deyilsə, çox vaxtı qanaxmalar yaxşı proqnostik faktordur, nəticələrimiz daha yaxşı olur. Qanaxma deyəndə necə insan ağzından mı qan gəlir, öskürəndə mi qan gəlir? Öskürəndə səhər-səhər durur ki, tüpürcəyin içində qan var. Bir gün, iki gün qan var və çox vaxtı birinci dəfənin görəndə bunu qaçırlar. Bəzi adamlar deyir ki, boğazımdan gəldi, burnumdan gəldi, amma iki gün, üç gün davam eləyəndə gedirlər ki, doktor, qan gəlir, tomografiya çəkir, məsələn, bəzən çox balaca bir xərçənglər görə bilərik. Birinci stadiyada bronxun bir divarını yiyib, ya bir damarı zədəliyib və bundan əlaqəli də birbaşa diaqnoz qoyub müalicə başlaya bilirik. Doktor, elə mən sizinlə söhbət edə-edə həmçinin gələn sualları da səsləndirəcəm mövzuya uyğun olaraq. Burada siqaret çəkirəm, artıq 27 ildir, səhərlər duranda öskürürəm. Ağciyərimi heç vaxt yoxlatdırmamışam, yəni mən nə bilə bilərəm ki, ağciyərimdə nə baş verir? Çox yaxşı sualdır. Problem ondadır ki, öskürək bu uzun müddət siqaret çəkən xəstələrin 90%-ında
olan bir faktördür. Xroniki öskürəkdir. Bizdə serikli qışada, traheyada bir dəyişiklik olduğu üçün biz bəlğəmi, siqaret çəkən xəstələr bəlğəmi şeyindən çıxarda bilmir. O serikli qışanın hərəkətindən çıxarda bilmir. Ancaq öskürəklə çıxardır. Ona görə bu öskürək normaldır, amma siqaret çəkən xəstə əgər uzun müddət çəkirsə mütləq ildə heç olmasa bir dəfə tomografiyaya və ya rentgendən keçməlidir. Hətta mən rentgen yox, döş qəfəsi tomografiyası ildə bir dəfə çəkilməsini məsləhət görürəm. Çünki daha xırda prosesləri ya da böyük orqanların arxasında gizlənən bir xərçəngləri, ürəyin arxasında gizlənən xərçəngləri biz görüb, aşkar edib vaxtında müdaxilə edə bilərik. İldə bir dəfə check-up, ən düzgünü budur. Doktor, ağciyərdə hansısa bir tövmə görünəndə bunun xərçəng olma ehtimalını necə yoxlayırlar? Yəni, bu xərçəngdir, yoxsa xərçəng deyil, bəlkə elə sadəcə nəsə bir kölgədir? Bunun bizim bir kitabda bir köhnə olsa da bir bilgi var, gözəl bilgidir faiz olaraq. Belə deyirlər, sizin otağa bir xəstə girirsə, ağciyərdə bir tövmə varsa, bu 50-50-yə ya xoş xəstədir, soyuq dəymədir, ya da bir xərçəngdir. Əgər xəstə siqaret çəkirsə, üstünə 10% daha gəlin, 60% olur. Əgər kişi xəstə kişidirsə, 10% daha gəlin, 70% olur. Əgər xəstə 45 yaşın üstündədirsə, 10% daha əlavə edin. Əgər 45 yaş üstündə siqaret çəkən bir xəstə girirsə, ağciyərində bir düyüm varsa, bu 80% ehtimaldan ağciyər xərçəngidir. Əlbəttə ki, bunu belə demək olmur, amma tomografiya görüntüləri dalınca da biopsiya ilə bu dəqiqləşdirilir və ondan sonra qərar verilir ki, buna bir müalicə mi lazım, yoxsa cərrahiyyə mi lazımdır. Belə bir sual var, qızımın ağciyərində xoş xəstəli törəmə var, bu sonradan xərçəngə çevrilə bilərmi? Maalesef ağciyərdə xoş xəstəli törəmələrin çoxsunun malignitə, yəni xərçəngə çevrilmə ehtimalı var. Ağciyərdə takibi aldığımız düyünlər sadəcə keçilmiş vərəm sonrası qalan fibroz toxmalardır. Onları takib alırıq, amma onların üstündə belə xərçəng əmələ gəlmə ehtimalı var. Amma digər bütün xoş xəstəli törəmələr mütləq rezeks edilməlidir. Belə bir sual var. Yoldaşımın 56 yaşı var. Ağciyərində bəd xəstəli törəmə var. Deyirlər, kimyoterapiya olunmalıdır. Yoldaşım kimya istəmir. Deyir, əməliyyat edin. Hansını etsək daha doğrudur? Burada hər şey stadiyaya bağlıdır. Birinci, yəni ağciyər xərçəngində proqnozu bizə göstərən xərçəngin stadiyasıdır. Elə bir xərçəng növü ola bilər və ya elə bir stadiya ola bilər ki, əməliyyat kəsinlikli məsləhət görülmür. Və ya da əməliyyat kimyoterapiyadan sonra məsləhət görür. Məsələn, limfa düyünləri var. Limfa düyünləri birinci kiçildilir, ondan sonra cərrah edilir. Hər ehtimalda bunun patologiyası və stadiyasına baxmaq lazımdır, amma kimyoterapiyadan imtina eləmək düzgün deyil. Hər ehtimalda xəstənin həyatını uzadır, amma tam sağalma da ya da cərrahiyyə gəlməni də sağlaya bilər. Doktor, ümumiyyətlə bu kimyoterapiyadan xanımlar çox qorxur, ehtiyat edir, özünüz bilirsiniz. Çünki belə filmlərdə falan görüblər, görüntüləri xoşa gələn deyil. Ona görə xanımlar çəkinirlər bundan. Başqa nəsə bir yenilik varmı bu xərçəngin müalicəsində? Ümumiyyətlə, ağciyər xərçənginin əməliyyatı hansı hallarda olunur və bu əməliyyat olanda yaşamaq şansı nə qədərdir? Kimyadan başlayayım. Kimyadan xanımların çox qorxmasına ehtiyac yoxdur. Bəli, bəzi xəstələrdə saç tökülmə ola bilər, amma sonra o saç daha gür gələcək, daha yaxşı gələcək və bunlar müvəqqəti faktorlardır. İki, artıq müasir tibdə immunoterapiya denilən bir müalicə metodu var. Hər xəstəyə uyğun deyil, amma uyğun olan xəstəyə çox yaxşı nəticələr alına bilir. Hətta yəni, tam dərman üstündə tam sağalmaya qədər gedə biləcək nəticələr alına bilir immunoterapiyada. Hər xəstəyə uyğun deyil, amma baxılır onu, patologiyadan baxılır. Əməliyyat da xəstədə nə qədər stadiya tezdirsə, o qədər əməliyyat yaxşı nəticə verir. Məsələn, xəstə gedib, bayaq dediyim kimi, öt kisəsində 1 santimlik ağciyərində düyüm tapıldı. Bu, deyək ki, xərçəngdir. Əməliyyatla kimyo şua almadan tam sağalma ehtimalı 95%-dir. Yəni, kəsib götürürsünüz sadəcə onu? Bəli, kəsib götürülür, bir pay içində kəsib götürür və 95%-dən xəstə heç bir əlavə müalicə almadan sağalır. Amma məsələn, həmin şişdə bir dənə limfa düyünü oldusa, bu artıq üçüncü stadiyaya girir və bu üçüncü stadiyada bizim tam sağalma ehtimalımız kimya, əməliyyat, yenə kimya və şua ilə maksimum 30%-ə çatır. Ona görə ən əhəmiyyətli ağciyər xərçənginə stadiyadır, ona görə də mütləq xəstə daimi mütəmadi kontrollərdən keçməlidir. Ağciyərdə olan xərçəng digər orqanlarda yoluxa bilərmi? Yəni, digər orqanlarda keçirmi? Ağciyərin xərçəngi metastazı sevir. Həm beyin, həm sümük, həm qaraciyər.
həm böyrə üstü vəzilərə sıx-sıx metastaz verir. Ona görə də stadiya dəyişir, ona görə də xərçəng böyümədən əməliyyat eləmək lazımdır. Uzaq yerə bir yerə metastaz verdiyi anda bu artıq 4-cü stadiya sayılır. Burada heç bir əməliyyat məsləhət görülmür. Bəs ağciyər xərçəngindən, yəni bilirik ki, nə qədər belə acı olsa da çox insan həyatını dəyişir. Bəli. Demək olar ki, yəni ən çox mədə xərçəngindən sonra deyəsən ən çox ağciyər xərçəngindən həyat dəyişirlər. Bu yaşamdan ölkəyə bağlıdır. Yenə bunu ona gətirirəm ki, vaxtı-vaxtında check-up olunan xəstələrdə birinci stadiyada çıxan ağciyər xərçəngi sayısı çox olur və bunlar o zaman yaxşı nəticə alma ehtimalımız artır. Bunun bir sizə örnəyini gətirim. Pandemiya dövrəmində elədiyimiz bütün xəstələr demək olar ki, tam sağalıb. Çünki 2020-2021-dən danışıram, başqa səbəbdən COVID-ə görə kate çəkdirirlər, birinci stadiyada xərçəngləri görürük, əməliyyat edirik və bu xəstələr tam sağalır demək olar ki. Bu dəqiqə kontrol dönəmləridir, amma 2-3 il keçib artıq üstündən və heç birində problem yoxdur. Amma yoxladılmayanda, uzaq stadiyada gələn xəstələrdə əlbəttə ki, nəticələrimiz daha pis olur. Ona görə sığortası tam olan, inkişaf tam edilmiş ölkələrdə bu nəticələr daha yaxşıdır. Vaxtı-vaxtında, məsələn, müdiriyyət göndərir ki, sən check-up-ından keçməlisən. Məsələn, Yaponiyada endoskopiya şərtdir. Siz ildə bir dəfə mədəyə qastroskopiya elətdirmək məcburiyyətiniz yoxsa işə qoymurlar. Ona görə də onlar ən yaxşı nəticə qıda borusu və mədə xərçənglərdə Yaponiyada. Çünki birinci stadiyalarda. Belə baxanda, əslində bizdə də, məsələn, bütün kişi əhlini elə az yaşdan bu hərbi komissarlıqda qeydiyyata alanda onlardan mütləq tələb olunur. Yəni, bəli, ringin görüntüsü, fluoroqrafiya, bunlar tələb olunur. Bu da bir köməkçi vasitə ola bilər. Bir də indi plastik əməliyyatlar çox dəbdədir. İnsanlar plastik əməliyyata getməzdən öncə mütləq, yəni ağciyər ringini çəkdirirlər. Yəqin ki, bu da bunu xəstəliyin zamanında aşkar olmasına kömək edir. İstənilən hər cərrahiyə, yəni ringin çəkilirsə, bu bizə çox köməkçi olur. Amma ona görə COVID-i mən adını çəkdim. Misal çəkdiniz ki? Bəli, çox xəstə birinci stadiyada, ki, maksimum ikinci stadiyada xərçənglə gəldi. Yəni, COVID tutur, COVID-dən sağalır, sonra deyirlər ağciyərində bir düyüm var, gedir yoxlanmağa üstünə düşür və çox yaxşı nəticələr alır bu xəstələr. Doktor, indi bilirsiniz də kim biraz soyuqluyur, yəni keçmişdə bu qrip adlandırdığımız, indi hamı birinci düşünür ki, yox, bu COVID-dir, COVID ola bilər və artıq belə yanaşırlar. Yəni, COVID də bizim üçün leksikonumuza adi qrip kimi daxil olub, bəli, hətta yanındakı COVID olma ehtimalı belə səni artıq qorxutmur. Yəni, uzaq başı mən də xəstələncə belə düşünürsən. Bu COVID-in bu qədər olmağı, ümumiyyətlə, sonra öskürək çox uzun müddət qalır COVID-dən sonra və yaxud da indiki qripdən sonra, influenzadan sonra bu öskürəyin çox qalması ağciyərə nəsə təsir edirmi? Ümumiyyətlə, bu xəstəliklərin, soyuq dəymələrin, virus infeksiyalarının sonradan ağciyərə təsiri nə olur? Yəni, burada ən əhəmiyyətli faktorlardan biri bu xəstəlik, əgər 2-3 həftədən çox çəkirsə, həkimə mütləq müraciət eləyin. Bunlar gələcəkdə sizə geri dönüşümsüz fəsadlar verə bilir. Məsələn, bronkiektaziya yarada bilir və bunlardan vaxtında müalicə almaqla, bir antibiotiklə bu tam sağalıb keçən bir şeydir. Amma bronkiektaziya əmələ gəldisə artıq geri dönüşümsüzdür, bu sizi məcbur olaraq cərrahiyə aparır. Ona görə 2-3 həftəni keçdirsə mütləq həkimə müraciət eləməyi məsləhət edirəm. Qripin yanında, influenzanın yanında bu dəqiqə yanına bir bakterial infeksiya immunitet aşağı olduğu üçün otura bilər. Bu vəziyyəti biraz da ağırlaşdıra bilər, amma vaxtında düzgün aparılan müalicə ilə bu tam keçib gedəcək. Bəs ümumiyyətlə bu bronxlarda siz pnevmotoriks adlandırırsınız. İndi tamaşaçılar bunun adını bilməyə bilər. Bu pnevmotoriks nədən yaranır? Pneumotoraks ağciyərinin qabırğalarının arasında havanın yığılmasıdır. Nədən yığılır bu hava? Bir neçə səbəbdən ola bilər. Məsələn, bir travmadan ola bilər, amma ən çox pneumotoraks spontan olur. Spontan nədir? Spontan öz-özünə ağciyərin üstündə olan bir bulladan partlayıb içəri hava yığılabilir. Bu primer və sekonder olur. Yəni, birincili pneumotorakslar cavan yaşlarında, 18-20 yaşında özəlliklə bu 95% kişilərdə olur, 95% hündür arıq kişilərdə olur, oğlanlarda olur. Birdən-birə döş qəfəsində ağrı olur. Çox vaxtı deyir, əzəli ağrısıdır, keçib gedər, getmir həkimə, sonra bir də təkrarlar, bir də təkrarlar və sonra fəsadla gəlir. Ona görə elə bir durum olarsa, özəlliklə boy uzundursa, çəki azdırsa, bir rentgen çəkdirməkdə fayda var. Vaxtında müdaxilə edilən pneumotorakslar tam sağalır. İkincili pneumotorakslar bu sadəcə siqaret çəkməyə bağlıdır. Böyük bullalar əmələ gəlir. Bunlar partlama ehtimalı var. Patladıqdan sonra bunun cərrahisi biraz daha çətin olur, amma yenə də endoskopik olaraq onlar hamısı həll olunur və fəsadsız
sağalır. Partlayandan sonra nə baş verir ki? Ciddi şəkildə ağrı, ən əhəmiyyətlisi də boğulma. Hava yığıldıqca ağciyəri sıxır, ondan sonra ürəyi sıxıb qarşı tərəfə ürək etdiyi üçün çox ciddi fəsadlara gətirə bilər. Vaxtında amma bir müdaxilə ilə bunun tam qarşısını almaq olur. Doktor, bəs bu ağciyərə su yığılması, bu nədən əmələ gəlir, bu nədir? Su yığılmasının faktorları həddindən artıq çoxdur. Öncəliklə, ağciyərə su yığılması sözünü deyəndə biz baxmalı, iki tərəflidir, yoxsa tək tərəflidir. Ağciyərə bağlı iki tərəfə maya yığılması çox-çox nadirdir. Demək olar ki, olmur. İki tərəfə maya yığılırsa, bu ön planda ya böyrək, ya ürək, ya başqa bir problem araşdırmalıdır. İki tərəfli bir də metastatik ağciyər xərçənglərində ola bilər. Başqa yerdən ağciyərə bir xərçəng sıçrayıb və oradan su yığıla bilər. Amma bir tərəfli su yığılmasını ən çox verən soyuq dəymədir. Bizdə Azərbaycanda nədənsə bir düşüncə var ki, biz bunları gəlin boşaltmayaq, bunu boşaltmaq düzgün deyil. Amma elə deyil, vaxtında boşaldılan maye gələcəkdəki bütün fəsadlardan xəstəni azad edir. Amma məsələn, maya azdırsa, 500-300 ml maya varsa, bunu əlbəttə ki, müalicə ilə bir gözləmək olar. Amma əgər 1 litr, litr yarım maya varsa, bu boşalmayacaq. Nə dərman verərsə verin, oradakı plevra qalınlaşacaq və sonra bu xəstə plevra soyulması üçün cərrahiyə gələcək. Mən bu rəqəmə həmişə deməyi sevirəm. Mən Türkiyədə ildə biz bu ağciyər qalınlaşmasını cəmi 4-5 xəstə əməliyyat eləyir deyə Universitetində. Burada mən İlk 2 ildə 40-dan çox elədim tək başına. Çünki burada bizim həm xəstələr istəmir çox vaxtı, deyir, yox, bu boşalmaz, boşalmaz. Həm də bizim həkimlərimiz də deyir ki, gəl müalicə edək, dəniyək, o da gecikməyə səbəb olur. Maksimum 2-3 həftə içində əgər maya boşalmasa, bu plevra qalışmasına gətirəcək. Bu arada xatırlatmaq istəyirəm ki, proqramımız Baku City Hospitalının sponsorluğu ilə efirdədir və bugün bəyəndiyimiz ehtiyacı olan bir xəstəni seçib, onun elə ağciyərlərini Baku City Hospitalda yoxlatdıracağıq. Yəni, biz hər proqramımızda bir nəfərə ödənişsiz müayinə təklif edirik. Telefon nömrəmiz ekranda yazılıb, suallarınızı bu nömrədən yaza bilərsiniz və həmçinin sosial şəbəkələrdən də ünvanlaya bilərsiniz. Doktor, bayaq qeyd etdiniz, bu plevranın qalınlaşması, plevranın cırılması nədən baş verir? Plevranın cırılması o pneumotorakslara bağlıdır çox vaxtı. Nadir olaraq infeksiya açıla bilər. Bunlar, normalda plevra çox nazik bir orqandır, yəni 6 mikrondur cəmi cümlə. Bunun cırılması yenə döş qəfəsi boşluğunu ya qan, ya hava yığılmasına gətirir. Cırılanda nəyir, onu tikirsiniz? Yox, ehtiyac yoxdur, öz-özünə sağalır. Öz-özünə sağalır. Bəli, öz-özünə sağalır. Aha. Belə bir sual var. Atamın ciyərində xoş xəstəli törəmə var. Hərdən bir spirtli içki içir. Nə qədər deyirik, zərərdir, dinləmir. Hansı fəsadları ola bilər? Spirtli içkinin ağciyərə heç bir fəsadı yoxdur. Burada əsas önəmli məqam siqaretdir. Siqaret çəkmirsə, spirtli içkinin qaraciyərə, digər orqanlara zərəri var, amma ağciyərinin heç bir əlaqəsi yoxdur. Doktor, elə siqaret çəkməkdən danışmışkən, indi bir çox insanlar siqaretlə yanaşı, yəni siqaretdən imtina edib, hər hansı bir elektron siqaretlərə üstünlük verirlər, veyplərdən istifadə edirlər. Bu aparatların, bu istifadə etdikləri tütünün bu formasının ağciyərlərə nə kimi təsiri var? Bu çox çətin mövzudur. Nəyə görə? Məsələn, veyplər son dönəmdə sübut olunub. Özəlliklə, İngiltərədə 1-12-yə yaxın xəstə var ki, veyp çəkilməsinə bağlı ağciyər fibrozisinə gedib xəstələr. Nadir də olsa bu bir rəqəm var. Bizim digər siqaretlərimiz, yəni içinə yandırılmayan, qıraqdan qızdırılan siqaretlər, bunların zərəri üçün bizə ən azından bir 4-5 il vaxt lazımdır, amma tam uzun dönəm bu xərçək yaradırmı, yaratmırmı, bir 20-25 il bundan sonra vaxt lazımdır ki, biz bu mövzuda bir söz deyək. Amma bizim düşüncəmizdə, Tarakal Cərrah Cəmiyyətinin düşüncəsində veyp ən zərərlisidir, çünki içində glitserin var, birbaşa ağciyər toxmasının içinə hopur. Yəni, ən az tövsiyə edilənimiz veypdir, yəni siqaret bu çəkilən şeylərin içində. Bəs qəlyan haqqında da fikrinizi bilmək istəyəcəm. Qəlyan çox zərərlidir. Bir qəlyan tam çəkilmiş bir qəlyan 200 siqaretə bərabərdir, belə deyim. Siz düşünün ki, bir blok siqaret çəkmişsiniz bir qəlyan çəkəndə. O dərəcədə zərərlidir, çünki qəlyan nəyə görə zərərlidir? Yumuşaldır qəlyanı, yəni bu tüstünü yumuşaldırlar bunun suyun içində və tam dərin bir nəfəs ala bilirlər. Normalda siqaret o qədər dərin ala bilmərsiniz, çünki periferik ağciyər toxmasına getdiyi anda öskürək verir
çölə öskürüb çıxardırsın bunu. Amma qalyanı çox dərin, axara qədər doldurub, uzun-uzun nəfəs alırsın. O da gedib qıraqda oturur, mərkəzdə oturan bu histir, tütündür. Bunları öskürüb çıxartmaq olur. Amma qalyanda bunun mümkün deyil. Ona qalyanı heç tövsiyə etmirik. Özünüz istifadə edirsiniz? Qalyanı yox. Ağciyər xərçənginin qarşısını almaq üçün hər hansı bir peyvənd var mı? İndi peyvəndlər dövrüdür, bütün xəstəliklərin peyvəndlərindən danışırıq, ona görə yəqin bu sualı veriblər. Ağciyər xərçəngi ümumiyyətlə xərçənglərin içində ən çox pul yatırılan xərçənglərdən biridir yer üzündə və bu pulu siqaret firmaları yatızdırır ki, yəni bunun bir zülalını tapsınlar. Məsələn, çox onkomarkerdə yediğimiz zülallar var. Bütün orqanlara demək olar ki, var. Ağciyər üçün tapa bilmirlər bunu və eyni şəkildə maalesef peyvəndi də yoxdur. Digər orqanlar üçün var. Ağciyər üçün yoxdur. Ağciyərdə xərçəng riskini azaltmanın tək yolu tüstü və siqaretdən uzaq durmaqdır. Bacımda hepatit B çıxıb, bu ciyər xərçənginə səbəb ola bilərmi? Yox, mümkün deyil. O, qaraciyər yəni səhv salıb. Bəli, qaraciyərinə səbəb ola bilər, sıx-sıx olur. Bu dəqiq hepatit B artıq hepatit C-dən qat-qat daha təhlükəli sayılır. Amma onun peyvəndi var da, həmişə deyirik, hepatit C-nin müalicəsi var, hepatit B-nin peyvəndi var. Ümumiyyətlə, peyvəndlənmə sistemi biz COVID dönəmində o qədər mənfi bir rol oynadı ki, normal peyvəndləri də insanlar vurdurmamaya başladı. Yəni, mən COVID peyvəndlərindən indi danışmaq istəmirəm, amma normal, məsələn, bizim influenza peyvəndimiz, bu ağciyər xəstəliklərinə qarşı olan peyvəndlər, uşaqlara olan peyvəndlər, hepatit peyvəndlər, bunlar mütləq olunmalıdır. Bunların faydası illərlə sübut olunub. Yəni, 50-60 ildir bunlar sübut olunub. Bəzi xəstəliklər yenilib buna görə. Beləliklə, atam şəkər xəstəsidir, ağciyərində törəmə var, əməliyyat olmalıdır deyirlər. Şəkər olduğu üçün qorxuruq. Bu təhlükəlidir. Ümumiyyətlə, şəkər xəstələrinin ağciyərində şəkər olan insanlar beynlərində bu düşüncə qalıb ki, əməliyyatda böyük bir yara açılır və sonra o sağalmır şəkər olduqları üçün. Bu əməliyyatları siz, yəni hansı yolla keçirirsiniz? İndi mən biləm, o burada kəsiklər yoxdur. Bir şəkər xəstəsinin bu dəqiqə heç bir qorxmasına ehtiyacı yoxdur. Bizim ağciyər xərçənglərinin xəstələrin zaten 60-70% şəkər xəstəsidir. Bu yaşına görə belə olur. Heç bir qorxusu yoxdur. Çünki müasir dərmanlarla biz bunu tam kontrol altına alırıq. Yenə deyirəm, 70% işlədiyimiz xəstələr şəkər xəstələrdir. Heç birində heç bir problem olmur. Burada sterilizasiya vaxtında düzgün olandan sonra, yəni açıq əməliyyat olsa, biz endoskopik əməliyyatlar tərəfdarıyıq, amma açıq əməliyyat olsa belə heç bir fəsad verməz, ondan qorxmasına ehtiyac yoxdur. Doğru düzgün bir klinikada endokrinoloq öncədən hazırlığını aparır, əməliyyatdan sonra daimi şəkərinə baxılır. Lap şəkər, mən 400-500-dən çox ağır şəkərlərdən danışıram, onlarda belə heç bir problem olmayacaq. Bəs ümumiyyətlə, əməliyyat necə endoskopikdirmi, yoxsa açıq əməliyyatlar edirsiniz? Ümumiyyətlə, döş qəfəs cərrahisində endoskopik əməliyyatlar bu dəqiqə çox önə gəlməyə başladı. Demək olar ki, bütün növ əməliyyatlar endoskopik icra oluna bilir. İstisna olaraq bir ekinokok kistaları məsləhət eləmirlər. O da ekinokok kistası yayılması üçün balaca bir kəsi olunur və ya bəzi çox çətin əməliyyatlar, məsələn, bir şua terapiyasından sonra yapışmış bir orqan olsa və s. bu açıq əməliyyata daha çox üstünlük verilir. Əməliyyatın sürəsini qısaltmaq üçün. Yəni, biri var xəstə 8 saat narkoz alır, biri var 3 saat. Amma başqa bütün növlərdə, bütün zamanda endoskopik əməliyyat önə keçir. Belə bir sual var ki, COVID-də yoluxduğum vaxt ciyərimdə 60% buzlaşma var idi. Sağalandan sonra yoxlatdırmamışam. Bunun fəsadı qalır mı? Maalesef COVID fibrozlaşmasından sonra 6 ay içində düzgün tədavi almasaz, bu qalınlaşma qala bilər və siz daha sıx kontrollərə gəlməlisiniz buna görə. Amma öz-özünə də sağalmış ola bilər, onu bilmirik. Bir tomografiya çəkdirmə bizə çox bir şey deyər. Mən məsləhət edirəm ki, tomografiya çəkilsin. Amma ümumiyyətlə, COVID bitdi, mən yaxşıyam, heç bir müalicə almayım, o düzgün bir şey deyil. Yəni, bu fibrozlaşmanın qarşısını uzun müddət steroidlə almaq mümkündür ya da ən azından minimum azaltmaq lazımdır. Çünki bir müddət keçəndən sonra artıq o geri dönüşümsüzdür. Belə bir sual var ki, mənim oğluma kurina qruc diagnozu qoyublar. Deyirlər, əməliyyata ehtiyac var. Neçə yaşında əməliyyat eləmək olar? Bu çox tartışmalı mövzudur. Döş qəfəsi əyrilikləri ümumiyyətlə iki yerə bölünür. Çölə çıxan və içəriyə batan. Çölə çıxan əməliyyatlar bu dəqiqə son dönəmdə demək olar ki, əməliyyata ehtiyac olmur. Çünki korsetlərlə onlar tam düzəlir. İçəri batan əməliyyatlarda da burada bir neçə faktor var. Əgər çox içəri batıbsa, mitral qapaq prolapsı varsa, bunu EXO çox yaxşı bir kardioloq eləməlidir. Məsələn, üzr istəyirəm, hər kardioloq mitral qapaq prolapsını yazmır. 1-2 milim görür, buna əhəmiyyətsiz sayır keçir, amma
mitral qapaq prolapsı pectus excavatumda, yəni döş qəfəsi əriliyində varsa çox böyük əhəmiyyət daşır və cərrahiyyənin tək göstəricisi odur. Ümumiyyətlə, estetik tərəfdən xəstə cərrahiyyə istəyirsə, bunu 18 yaşından sonra tövsiyə edirik ki, sümüklərin böyüməsi dursun. Çünki daha az yaşda elinilən əməliyyatlarda sümüklər böyüməyə davam edir və bu əyrilik təkrar əmələ gəlmə ihtimalı çox-çox yüksəkdir. Yenə dedim ki, son dönəmdə bu karsetin və bu döş qəfəsini önə çəkmək üçün alətlərin çıxmasından sonra bu əməliyyatların sayı dünyada ciddi şəkildə azalıb. Onu da deyəsən tarakalı cərrahlar edib, nəsə titan bir plastin qoyurlar. O nas əməliyyatıdır, o da yenə də əməliyyatdır. Mən əməliyyatsız yöntəmlərindən danışıram. Bu yapışdırıb önə çəkən bir alətlər var. Hı-hı. Və ya da önə çıxıbsa bir nazik bir karset taxırlar döş qəfəsinə. Yəni 6 aya çox fantastik effektlər ala bilər xəstələr. İçəri gedən hər halda orada orqanları elə ağciyərə bata bilər də, yəqin ki orada nəsə. Yox, əgər çox batıbsa, bəli, əzir batır və s. Onlar mütləq tomoqrafiya çəkilir, eho olunur, amma azdırsa bu yöntəmlərlə düzəltməyi tövsiyə edərik. Yəni əməliyyatsız yöntəmlərlə düzəltməyi tövsiyə edərik. Doktor, bəyək qeyd edəndə orqanları sadalayanda hiss etdim ki, yəni qida borusunda baş verən problemlərə xərçəngə daha çox önəm verirsiniz. Daha çox mu rastlanır buna? Çox Azərbaycanda bizim qidaya o qidaya görə bu qida borusu xərçəngləri həddən artıq çoxdur. Çox maraqlı bir faktor var ki, bizdə qadınlarda qida borusu xərçəngi daha sıx görülür. Yəni bizim apardığımız statistikaya təxmini 55-in 45-ədir. Biz bunu ön planda iki səbəbə bağlayırıq. Bu bir qaynar çay içilimi, xanımlar daha çox çay içirlər. Qaynar çay ziyandır. Çox ziyandır, çox ziyandır. Bunun ön planda qaynar çay gətirir. İkincisi, diafragmal hernilər, geri olan reflükslara bağlı bariyat ezofagus əmələ gəlməsi, onun üstündə bir xərçəng əmələ gəlməsi çox sıx-sıx görünür. Və yəni bu bütün dünyada belə deyil, bütün dünyada bu daha azdır bunun şeyi. Yəni kişilərdə daha sıx görülür, amma Azərbaycanda mənim gördüyümə görə, yəni 300-dən çox qida borusu xərçəngi eləmişik. Mənə görə daha çox qadınlardadır. Yəni statistikamız belə deyir. Ağciyər xərçəngi daha çox kişilərdədir. Bəli, qida borusu xərçəngi daha çox qadınlardadır. Ağciyər xərçəngi belə deyərəm, 85-in 15-ə kişilərdədir, amma qida borusu xərçəngi 55-in 45-ə, yəqin çox daha çox qadınlardadır. Bu çünki siqaret çəkmə qida borusu xərçənginə çox nadir gətirir. Bu sidik kisəsi xərçənginə, ağciyər xərçənginə daha tez-tez gətirir, amma özəlliklə qaynar çay ən birinci problemimizdir bizim. Bu çox sıx-sıx qida borusu xərçənginə gətirir. Məsələn, qaynar çay istifadə eləməyən ölkələrdə, məsələn, Türkiyədə ya da çoxlu zeytun yağı yeyilən şeylərdə, yerlərdə, acı istot az yeyilən yerlərdə çox daha azdır. Necə yəni, proses yandırır qida borusunu və yerində çapıq toxmasının üstündə xərçəng əmələ gəlir. Məsələn, Yaponiyanın qidası normal deyil. Dünyanın ən çox qida borusu, mədə xərçəngi Yaponiyadadır. Onda o məntiqli acı qida da bunu yarada bilər. Acı qida da bunu yarada bilir, amma siz yandırmaqla onu, acı indi hər adam yemir. Biz o qədər şey deyilik. Bir də bunun genetik faktorları da əlbəttə ki var, amma çay biz mütləq qaynar olmalıdır. Mən heç yerdə eşitməmişəm ki, çayımı təzələ gətirdilər. Yəni çay biraz soyudu, ılıq oldu, elə deyil. Yəni çay qaynar içilməməlidir, çay soyudulub içilməlidir. Yəni bu acı məsələsi mən çox acı yeyənəm, amma qaynar çay içə bilmirəm. Qaynar çay olmaz. Əsas qaynar olmadıqdan sonra acıdan bir problem olmayacaq. Belə bir sual var burada. Qaynım uşağımın yanında siqaret çəkir, 3-4 yaşlı uşaqdır. Hansı zərəri ola bilər? Passiv çəkicilik çox sual altındadır ki, passiv çəkici daha çox zərər alır. Yox, bunlar əlbəttə ki, elə deyil. Bu uşağın yanında siqaret çəkməsindir, çünki yaradılmış bir mifdir, amma əlbəttə ki, uşağa zərəri var. Yəni, özü çəkdiyi kimi deyil, amma uşaq bir zərər alır bundan. Ümumiyyətlə, uşaqların yanında həm örnək olaraq özü göstərməməlisən ki, siqaret çəkirsən, həm də üst-üstə əlbəttə ki, zərərlidir, uşağın yanında siqaret çəkməyi tövsiyə etmirik. Sonra deyirlər ki, uşaq siqaret çəkir və necə ki, biz indi deyirik, uşaq telefonla oynayır. Uşaq baxır, valideynin əlində telefon var. Yəni, bəli. Uşağı əgər istəyirsə ki, telefonla oynamasın, birinci sən bundan imtina eləməlisən. Eynilə də məncə bu siqaret məsələsində baş verir. Belə bir sual var ki, oğlumun 6 yaşı var, çox öskürür, təngə nəfəs olur, öskürək siropları kömək etmir. Hansı müayinədən keçməliyik?
Birinci pulmonologun bir baxışı lazımdır. Bu öskürməyin səbəbi bir neçə səbəb olur. Özellikle uşaqlarda ən sıx səbəb onlarda ağciyər olmur. Bunlarda postnazal axıntı, yəni bir alerjik bir axıntı olur burundan. Ona göre birinci lor baxışı olmalıdır. Ondan sonra bir pulmonolog baxışı olmalıdır. Bir rentgen çəkilməsində də mən fayda görərəm. Bəzən anadan gəlmə, bəzi sekestrasiya və s. bir xəstəliklər olur ki, onları gözdən qaçırmamaq lazımdır. Bir rentgen kifayətdir bu yaşda. Ondan sonra da lor və bir qulaq asmaq, alerjik bir problemin var mı, yox mu? Doktor, biz danışdıq ki, yəni əvvəlcədən müəyyən olanda, əvvəlcədən biliniləndə xəstəliyi önünə almaq olur. İnsanların yəni maddi durumunu biraz anlamağa çalışıram hər zaman. Ağciyəri yoxlatdırmaq üçün ən uyğun diaqnostika metodu hansıdır? Yəni həm büdcə baxımından, həm də insanlar üçün daha belə qorxuducu olmasın. Bu, belə deyim, çox çətin bir sualdır nəyə görə. Sığorta olsa bu suala daha rahat cavab verirəm. Amma mən məsləhət edərəm ki, siqaret çəkməyən bir xəstədirsə, 40 yaşına qədər rentgen kifayət eləyə bilər bu xəstəyə. Hətta 2 ildən bir, 3 ildən bir çəkilməsi belə yetərlidir. Amma siqaret çəkən kişi bir xəstədirsə, 40 yaşının üstündədirsə, 20 ildən çox siqaret çəkirsə, mütləq tomografiya olmalıdır. Yəni bunun başqa seçim yolu yoxdur. Belə bir sual var. Əmim daş kərxanasında işləyir, çox öskürür. Tozdan ağciyərində problem ola bilərmi? Bəli, bu professional xəstəliklər deyirik, buna silikozlar və s. bu mütləq yoxlanmalıdır, baxılmalıdır. İşləyəndə əmim özünü qoruyur mu, maska taxır mı, siqaret çəkir mi? Bunlar çox önəmli faktorlardır. Burada belə bir sual var idi, yəni ağciyər xərçəngi sonradan qayıda bilir mi? Bu xərçəngin stadiyasına bağlıdır, növünə bağlıdır. Ağciyər xərçəngi, məsələn, 3B stadiyasını biz götürsək ya da 3A stadiyasını götürsək, bunun ximiya, şua, əməliyyat eləsəz belə, bunun tam sağalma ehtimalı cəmi 30%, 70% ehtimalının təkrar ya həmin yerdə olmasa da bir orqanlarda metastazdan qayıtma ehtimalı var. Ona görə biz stadiyadan bu qədər danışırıq ki, test tapılsa, elə növləri var ki, geç tapılsa, məsələn, karsinoid törəmələr geç tapılsa belə, bunun vaxtında adekvat düzgün cərrahiyyəsi 100%-a yaxın sağalmaq deməkdir. Amma digər növlərində və uzanmış stadiyalarda bəli, metastazdan qayıda bilir. Doktor, bayaq itirdim indi o sualı təxminən hardaydı, amma söhbət ondan gedirdi ki, ağciyərin neçə, hansı hissəsi olmasa yaşamaq mümkündür və sonradan bərpa olur mu? Ağciyər bərpa olmur. Ağciyərin sadəcə bir hissəsi çıxardan sonra digər hissələri biraz genişlənir, amma yerini vermir. 10 yaşına qədər alveol sayısı artır, ona görə uşaqlarda bu tamamen fəsasız keçirər, bir payı çıxarsanız uşaqlarda. Amma maksimum çıxarda biləcəyimiz bir sahə bir ağciyərdir, sağ ağciyərdir. Bu təxmini 2 ağciyərin 55%-ni təşkil edir. Yəni yerdə qalan 45% ağciyərindən xəstə rahatlıqla yaşayır, rahatlıqla nəfəs alır, bütün gündəlik işlərini görə bilir. Belə bir sual var. Babam da, atam da ağciyər xərçəngindən rəhmətə gediblər. Bu irsi olur mu? Genetik faktor çox önəmlidir ağciyər xərçəngində. Bəli, sadəcə ağciyər xərçəngində deyil, ümumiyyətlə genetik faktor bütün xərçənglərdə önəmlidir. Bəli, bu xəstəyə daha diqqətli davranmağını deyir, sıx-sıx kontrolə getmələrini, siqaret çəkməmələrini tövsiyə edilir belə xəstələrə. Belə bir sual var idi, indi bilmirəm, belə axtardım, gözümü də yaxşı görürüz, bilirsiniz. Orada soruşurdular ki, ağciyərin üstündən, sinəmin üstündən sanki daimə bir daş var. Bu nə ola bilər? Belə bir şey ön planda həkimlə müraciət eləməlidir. Burada bəzi faktlar var, amma bu hərəkət elədiyi üçün ağrılı ya bir ağırlıq ya belimə, qoluma vuran bir ağrı varsa ön planda kardiyoloqa müraciət eləməlidir. Yəni bunun ikinci səbəbi təngi nəfəslik ola bilər, bu bir alerjik bir bronxit ola bilər, astma ola bilər və s. bunlar sonra yoxlamalıdır, amma ön planda ürək həkiminə getməlidir. Doktor, bayaqlarım biraz digər növ xərçəngdən danışdıq, yəni qida borusu xərçəngindən. Sizin baxdığınız sahədə başqa hansı orqanlarda xərçəng olur? Ümumiyyətlə, elə bir orqan var ki, orada xərçəng olmasın? Yox, elə bir orqan məncə yoxdur ki, hər yerdə xərçəng ola bilər. Gözdən başqa bəlkə. Bir də anadan gəlmə qida borusu defektləri. Bununla uşaq cərrahları məşğul olur, düz başa düşdümsə. Və bu böyüyəndə nəsə bir fəsad qalırmı? Və qida borusu əməliyyatı edəndə sonra onu nə ilə əvəz edirsiniz?
Demek uşaqlarda eğer əməliyyat olundusa, uşaq yaxşıdırsa 6 aydan sonra böyüyəndə heç bir fəsad kalmır, tam normal uşaq olur, heç unudur gedir bunu. Qıda borusu əməliyyatlarında qıda borusunun harada yerləşdiyinə bağlıdır. Çox vaxtı mədəni istifadə eləməyə çalışır, çünki ən yaxşı nəticəni o verir, olmayanda yerinə bağırsaq qoyulur, mədə mümkün olmayanda. Qıda borusu tam çıxır yerinə, ya mədə ya bağırsaq qoyulur. Ve bu insanın hayatı keyfiyyatına təsir edir mi? Düşünün ki, heç yiyə bilməyən, su içə bilməyən bir xəstə var. Ən azından suyunu içir, yeməyini yiyir gündəlik, gəzir, dolaşır və xərçəngdən ölmür. Buna qəbullanırlar. Belə bir sual var. Mən 5 aydır ağciyərimdən əməliyyat olmuşam. Xoş xəstəli törəmə vardı. Hərdən ağzıma qan gəlir. Bunu mütləq yoxlatdırmalısınız tomografiyada. Bu olmamalıdır kəsinlikle. Yəni, deyək ki, bir həftə, 10 gün ərzində əməliyyatdan sonra yaxşı öskürməmsinizsə, bu qan qallaxtaları qala bilər, amma uzun dönəmdə bu başqa bir fəsad axtarılmalıdır. Ya mədə baxılmalıdır, ya bu törəmənin yerinə baxılmalıdır. Önəmlidir ki, hansı növ törəməkdir, bu da çox önəmlidir, xoş xəstəli nə növ törəməsidir. İki mütləq yoxlandırın, bu normal bir hadisə deyil. Belə bir sual da var. Eləsində buna bayaq cavab verdik biraz başqa formasına. İdman edəndə məni öskürək tutur, təngə nəfəs oluram, nədən ola bilər? Baxır, hansı idman növlərini eləyirsiniz? Məsələn, bu bir refluxa bağlı ola bilər. Tox qarına bir idman eləyirsinizsə, mədə turşluğun geri qayıdıb ora tökülməsinə bağlı ola bilər. Ya da ağciyərdə bir atelektaziya ola bilər. İdman eləyəndə, məsələn, normalda bizim ağciyərimiz 20-30% istifadə edir biz normal hərəkətdə və s. İdman nağruzqası artdıqca ağciyər daha da qıraqdakı alveolları açmağa çalışır. Onlar normalda işləmir demək olar ki, elə belə elir. Onları açmağa çalışanda bu öskürək gələ bilər. Bu, əgər daimi idmanı təkrarlayırsa, problemimiz var. Amma məsələn, mən bir ay idman eləmədim, sonra getdim, birinci dəfə idman eləyəndə öskürək başladı, sonra bir problem deyil. İkinci də, üçüncü də artıq bunlar olmayacaq. Doktor, elan edim ki, Baku City Hospitalının sponsorluğu ilə baxırsınız proqramımıza 055-455-6868 ilə bizə mesajlarınızı ünvanlaya bilirsiniz. Və bugünkü bizə müraciət edən, ən maraqlı sualı verən, daha doğrusu indi seçəcəyik ən ehtiyacı olan insanı Baku City Hospitalda ödənişsiz bu dəfə ağciyər müayinəsinə göndərəcəyik. Yəni, yaşına görə doktor da qeyd etdi ki, 40 yaşınacan rengin müayinəsi, 40 yaşdan sonra KT müayinəsi. Yəni, bu şansı sizə verəcəyik, əgər nəsə özünüzdən şübhələnirsinizsə. Belə bir, onu mən soruşacaqdım sizdən əslində. Bir çox insanların, yəni tarakal cərrahiyə, əvvəl mən düşünürdüm ancaq ağciyər və digər belə orqanlara baxır, sonradan elə sizin səhifənizdə, sizin elanlarınızdan gördüm ki, həm də insanın tərləməsinə qarşı bir prosedur, bir əməliyyat həyata keçirə bilirsiniz. Tərləməyən insanlar bunu başa düşməz, amma tərləyən insanlar, ya, şəxsən mənim rəfiqam var ki, indi xanımdır, amma yayda o qədər tərləyir ki, insan istədiyi geyimi geyə bilmir və bəzi yerlərdə utanır. Yəni, düşünür ki, tez tərk etməli olur hansısa bir məclisi falan. Əllərin tərləməsi çox olur, ayaq tərləməsi olur. Bunu bir dəfəlik aradan qaldırmaq olurmu? Çünki botoks falan edirlər. Botoks biz ümumiyyətlə tövsiyə etmirik. Bu əl tərləməsində botoks, bəli, qoltuq altı tərləməsi varsa botoksla rahatlıqla vura bilərsiniz. Zərəri yoxdur. Heç bir problem yaşamırsınız. Amma ələ botoks vurulmamalıdır. Biz bunu dönə-dönə dermatologlarımıza danışırıq. Bizim xəstələrimiz var, həkim xəstələrimiz var ki, məsələn, botoks iynəsindən sonra sinir iflici gedib 6 ay işini görə bilməyib barmaqları. Ələ təbii ki, əl axıblı, əzələni iflic edəcək. Azərbaycanda sıx-sıx vurulur. Mən bunun qarşı bunu izah edirik ki, baxın, mən məsələn xəstə mənə gəlir, qoltuq altı izole tərləyirsə, deyir ki, mən əməliyyat olmaq istəyirəm, bir dəfəlik canım qurtarsın. Biz bunun əməliyyatını xəstəyə tövsiyə etmirik. Buna görə narkoz verilməz. Çünki buna görə xəstə gedib botoks vurdura bilər və bu 4-6 ay kəsəcək bunun tərləməsini və xəstəyə heç bir zərər yoxdur. Yəni, yayı yola verəcək. Yayı yola verəcək. Amma əl tərləməsi olan xəstələr çox ciddi əziyyət çəkir, yəni professional iş görə bilmirlər, nə yazı, nə bilgisayar, nə telefon. Onlar əməliyyat tövsiyə edirik, yəni dünyada artıq başqa seçim yolu tövsiyə edilmir. Yəni bunlara düzgün seçim yolu əməliyyatdır, simpatektomiya olunur və bundan bir dəfəli əl tərləməsi ortadan qaldırılır. Ancaq əl bəs ayağa da təsir etmir. Ayaq 50-50-yə də o şansdır. Ayaq üçün ayrıca lumbar simpatektomiya edirlər, o biraz daha ağır prosedurdur, onu
çok tövsiye etmirik. Ama el terlemesi %100 ömürlük yok olur. Ömürlük kəsilir. Biz əməliyyat ne kadar çəkir bu? Ümumiyyat ağır əməliyyat. Yox. Biz narkoz verməyək. Bu narkoz sözü də cəmadı bəli, bakılır. Narkoz alır. Bu ağcan arxasında yerləşən sinirlər kəsilir. Bunun yan fəsadı ola bilir ki, başqa yerlərdə tərləm arta bilər. Amma xəstələrin çoxu razıdır ki, əlimdə kəssin. Məsələn, qarında tərləmam artsın. Bunun bir çarəsi ola bilər. Əməliyyat bir gün, yəni əməliyyat yarım saatlıq əməliyyatdır. Bir gün xəstəxanada yatır, səhərsi gün evə gedir, xəstə fəsadsız işə də çıxa bilər, səhərsi gün problem olmur. Ya bu əlin funksiyasına təsir etmir əməliyyatdan sonra. Bu sadəcə simpatik sinir kəsildiyi üçün heç bir funksiya. Tam tərsi, əl soyuq olur onlarda, su damcılır, əməliyyatdan sonra isti olur, qupqara olur. Xəstələr çox məmnun olur əməliyyatdan. Kəsik hardan olur, nə boyda olur? Qoltuq altında 7-8 mm bir kəsi estetik tikilir. Yəni heç 3-4 hafta sonra bilinmir ki, nəsə əməliyyat olunur və nə rentgenində bilinir, nə kəsidə bilinir. Heç kim bilmir ki, əməliyyat olunur. Və eyni əməliyyatı qoltuq altı üçündə, yəni botoks vurdurmaqdansa hər dəfə məcbur. Əgər qol əl tərləməsi varsa, bəli, o olur, qoltuq altı da kəsir. Eyni zamanda baş verir. Eyni zamanda kəsir. Ha, yəni bir əməliyyatın ikisində tərləməsi kəsmək olur. Amma tək gələrsə biz məsləhət eləmirik. Məsələn, tək gəlir xəstə deyir ki, mənim qoltuq altı dəlir. Biz onu məsləhət eləmirik. Ona görə narkoz verməyə məsləhət olunmur. Belə bir sual var. Mən 2 aydır qeysəriyyə əməliyyatı keçirmişəm. İndi ağciyərimdə xoş xəstəli torama aşkar olunub. Əməliyyat olunmalıdır deyirlər. Təhlükəli deyil ki bu halda. Burada nə olduğu çox önəmlidir. Yəni xoş xəstəli dedikləri bəlkə bu bir eşnakok kistasıdır və böyük bir həcmlidirsə bu zaman təcili əməliyyat olunmalıdır. Bunun üçün ən azından bir kontrast tomografiya avuzu olmalıdır. Xoş xəstəli olduğunu haradan bilirlər? Biopsi mi alınıb? Bunlar da çox önəmli faktorlardır. Mənə bəzən də olur ki, həkim baxır, deyir ki, boş şeydir. Ya o boş şeydir sözü də bəzən insanlar çox belə gecikdirir. Mənim elə çox xəstəm olur. Məsələn, xəstə gəlir, xəstəyə uzun-uzun ikinə aləmə bax, səndən əvvəl 3 nəfər baxıb, hamısı xoş xəstədir. Birən bax, bu bəd xəstəlidir, kontrastdur. İzah eləməyə çalışırıq. Məsələn, bu gün bir gələn xəstəyə ikinə elədik, biopsi elədi. Xərçəng çıxdı, amma bilirik ki, tam sağalacaq. Yəni bu stadiyası çox erkən stadiyadır. Amma mən bunu antibiotik verək, gecikdirək, gözdə də elə olmaz. Tomografiya bilgisi onun üçün, yəni döş qəbə cərrahi üçün çox önəmlidir. Çox önəmli faktordur. Ona baxıb ən azından şübhələndiyin anda biopsi elətdir. Bu xəstəyə bir zərər verməyəcək. Amma alacağın xeyir çox yüksəkdir. Bu biopsi prosesindən də qorxan insanlar var. Ağciyərdə biopsiyanı necə götürürsünüz və ümumiyyətlə bu döş qəfəsi orqanlarında? Biopsi iki cür olunur. Ya bronkoskopiya ilə olunur, yatırılır xəstə artıq. Mədəyə baxılan kimi artıq hamıya propofol vururlar, elə alındır biopsiya. Ya da əgər uzaqdırsa, ana bronxlardan uzaqdırsa, çöldən bir iğnə kömək ilə alındır, trukat biopsiya edirik. Bunu yerli keyitmə ilə. Yəni, ağrıq demək olar ki, olmur, xəstə həmin gün evə gedir, bir problemsiz bir prosedurlardır ikisi də. Bronkoskopiyadan da qorxan insanlar çoxdur, yəni ondan da. Yatırırlar artıq. Bronkoskopiyanı, bəli, canlı-canlı, mən məsələn özümə bronkoskopiya elətdirmərəm, o əziyyəti çəkmək istəmərəm. Amma propofol vurduqdan sonra nə olacaq? 15 dəqiqə yatıb durursunuz. Ha, o yəni onu da narkozla bəzən səhv salırlar insanlar. Yatdımsa demə mən narkoz vurdular. Yox, yəni bu narkoz yox, deyil. Propofoldur bəli. Bu yüngül bir şeydir. Elə ki mədəyə salınan zonqdan belə ki bəlkə daha az çəkir. Doktor, daha bir sual verəcəm. Bayaq exinokok kistalarından danışdınız. Bunun əmələ gəlmə səbəbi və bunun təhlükəsi nə qədərdir? Echinokok kistanın ən sıx əmələ gəlmə səbəbi bizdə düşünürlər heyvandarçılıqdır. Yox, yuyulmamış göyərtidir. Bu bir mənalıdır. Düzgün göyərtini uzun-uzun suda saxlayacaqsınız, uzun-uzun yuyacaqsınız. Bəzi yazarlar deyir ki, bir qaşıq uksus atacaqsınız içinə, sirkə atacaqsınız, ondan şey olacaq. Amma ən sıx səbəbi budur. Məsələn, heç bir həyatında heyvanla və səyinə təmas olmayan bir xəstədə echinokok kistə görmək mümkündür. Və tam tərsi, yəni yanında it olan, vaxtında itin peymətləri olan xəstə çox ad insanlar var və onlarda echinokok olmur. Echinokok öz-özünə tapılır, o da heç bir şikayət vermir. Əsas partlamadan tapılsa daha rahat sağalır. Balaca vaxtda tapılsa, məsələn 2 santimli, 2 santim yarımlıq tapılsa, o zaman dərmanla sağaldırıq, əməliyyata ehtiyac yoxdur. Amma artıq 2 santim yarımı keçdisə, dərman təsir eləmir, məcbur əməliyyat olur bu xəstələr. Və ən üzücü haldır ki, echinokok kistaların əməliyyatı açıq olmalıdır. Yəni endoskopik eləmək onları düzgün deyil. Eləyənlər var, amma mən videolar görmüşəm, amma düzgün deyil. Bu, siz o içindəki olan
necə deyim, qurtları bədənə yayırsınız, olmaz. Həm yerə yayırsınız. Doktor, çoxdurmu? Yəni yuyulmamış göyərti dediniz, lap indi yuyulsa belə. Ekinokok o qədər çox deyil, özəlliklə ağciyər ekinokok daha sıx olur. Çünki bağırsaqdan birinci qaraciyər filtrindən keçməli. Daha çox qaraciyərdə görsənir, amma var, yayğındır. Yəni o qədər az deyil. Azərbaycan dünyada endemik zona sayılır. Göğertini təmiz təmiz yiyin. Doktor demiş ki, sirkədə saxlayın. Çünki bu açıq əməliyyat, ağciyər əməliyyatı olma ehtimalı. Bənsə, ekinokokdan sonra onu eləmək daha rahat. Ya da uzun-uzun yumaq da yaxşı. 4-5 dəfə yusaz belə bir problem olmayacaq. Nə var ki o göğertidə ki, başqa... Yumurtası. Ekinokokun yumurtası göğertidə olur. Ona görə, yəni... Amma bəs heyvanlar indi evdə, mən də yəni evdə heyvan saxlayıram. Onun vaxtında EG95 denilən bir peyvəndi var. Onun vaxtı-vaxtında peyvəndləri vurdurandan sonra demək olar ki, riski yoxdur. Yəni onlardan keçmək ehtimalı çox azdır. Yəni bu xəstəlik doğrusu bu bütün olanların içində mən ən çox qorxudan tərəfidir. Çünki ümumiyyətlə açıq ağciyər əməliyyatı, açıq ürə əməliyyatı biraz insanda şey yaradır. Amma bir şey də deyirlər ki, yaxşı cərrah birinci bu açıq əməliyyat etməyi bacarmayan cərrah, sonra endoskopik əməliyyatı yaxşı edə bilməz. Bu fikirlə razısınız? Mən kəsinlikə razıyam ki, nə mənada? Yəni, bir adam deyirsə ki, mən bunu açıq tövsiyə edirəm, endoskopik yox. Yəni, elə əməliyyatlar var ki, bəli, mən məsləhət edirəm ki, açıqdır, mümkün deyil, yədə çox çətindir, anəsi çox olacaq. Amma məsələn, bir pneumatoraqsa siz deyirsiniz ki, bunu gəlin açıq cərrahiyyəni eləyək, demək siz endoskopik cərrahiyyəni bacarmırsınız. Başqa bir şey yoxdur bunun, yolu yoxdur. Bu, yəni, öt kisəsini... Yəni, indi 1000 xəstənin ikisində öt kisəsini siz açıq eləyərsiniz. İndi bütün öt kisələr endoskopik olunur. Amma əvvəl bu əməliyyatlar çıxanda, amma deyirdi ki, nə danışırsan, açıq eləyək, endoskopik eləməyə ehtiyac yoxdur. Yox, elə deyil. Endoskopik hər zaman öndədir. Bəzi xəstəliklərdə mütləq endoskopik eləməlisiniz. Doktor, proqramımız başa çatmaq üzrədir. Mən sonda bir yekun eləmək istəyirəm. Elə sizlə istəyirəm, yəni daha doğrusu siz yekun edəsiniz. Uzman doktor Elmar Məmmədov Liv Bonadeya Hospitalda çalışır. Torakal cərrahdır. Torakal cərrah, yəni döş qəfəsində olan ürəkdən başqa bütün orqanların əməliyyatları ilə məşğuldur. Ələ xüsus da, yəni ölkədə ağciyər xərçəngi ilə məşğul olan, da doğrusu əməliyyatları ilə məşğul olan qida borusu xərçəngi ilə və çox belə xanımların, elə kişilərin də sevdiyi bir əməliyyat, bu əl tərlənməsi, qoltuq tərlənməsi bunun əməliyyatı ilə da məşğul olur. Bu çox asan, basit bir əməliyyatdır. Yarım saat ərzində həyata keçirmək mümkündür və ömürlük bu tərlənmələrdən insanın canını qurtarır. Doktor, və bir dənə çox maraqlandıran hər kəsi ki, bu ağciyərin transplantasiyası mənalıdırmı, mənasızdırmı və Azərbaycanda olacaqmı? Çox yaxşı sualdır və çox istədiyimiz bir mövzudur. Bu dəqiqə devlətdə artıq bunu özünü qanun... Mən uzun müddət deyirdim ki, qanun vericiliyimiz yoxdur. Bunu artıq bu qanunlar hazırdır. İnanırıq ki, yaxın müddətdə 1-2 il ərzində bu ağciyər köçürülməsi mümkün olacaq. Burada ən böyük problem nədir ki, böyüyə biz yəni canlıdan köçürə bilmirik. Mütləq ölü donor lazımdır və bu biraz işimizi çətinləşdirir, uzadır. Amma proqramlar gedir, ciddi şəkildə bunun üstündə işlənilir. Əlbəttə ki, bu devlətdə olacaq, başqa yolu yoxdur. Ağciyər transplantasiyasını başqa cür dəstəkləmək mümkün deyil. Yəni, çox faydası var, tövsiyə edirik. Yəni, bu tövsiyə edirik, yox, bu çox lazımlı bir işdir Azərbaycan üçün. İnşallah olacaq. Yəni, o... Gözləyək görəkdir. Amma bəzi fikirlər də var ki, onu da deyim, yəni professorun söhbət edəmiş, ağciyərin transplantasiyası çox ağır bir prosesdir və uğurlu olma ehtimalı çox azdır. Ağciyər transplantasiyası ən ağır transplantasiyadır. Yəni, ürək əməliyyat, ürək transplantasiyası, qaraciyər transplantasiyasından çox daha ağır əməliyyat transplantasiyası. Yəni, ən uzun ağciyər transplantasiyası olmuş insan nə qədər yaşayır bundan sonra? Belə istədiyimdə, birinci ağciyər köçürülən adam 21 il yaşadı. 21 il. Ağciyər transplantasiyasında belə bir şey var ki, xəstələrin çoxu ilk bir ildə itirilir. Yəni, itirilən xəstələrin çoxu, belə deyim, çoxu yox, itirilən xəstələrin çoxusu. Əgər bir ildən çox keçdirsə, onlar ürək və qaraciyər transplantasiyasından qat-qat yaxşı nəticələr verirlər. Uzun dönəm yaşanma, məsələn, dediyim kimi, ilk transplantasiya olunmuş adam, nə bilim, 10 il əvvəl ölüb, belə deyim. Yəni, bir ilə... Əgər xəstəxanadan çıxa bildirsə, bir il keçdirsə, özünə baxdısa, uzun yaşama ehtimalı çox yüksəkdir.
Doktor, sizə verdiyim suallardan birini seçin. Biz həmin sual verən insanı göndərəcəyik ağciyər müayinəsinə, Baku City Hospitala yönləndirəcəyik. Geçsin, necə olsa müayinə olunsun insan. Uşaqdakı döş qəfəsi əyriliyini, bu uşaqlar bizim gələcəyimizdir. Buna mən çox önəm verirəm. Ən azından bir ekokardiografiya müayinəsində mitral qapağına baxsalar mənim üçün daha önəmli olar. Məncə uşaq çox önəmlidir bizim üçün. Çox sağ olun, təşəkkür edirəm. Sabah yenidən canlı həkim qəbulunda bərabər olacağıq. Suallarınızı istədiyiniz vaxt yaza bilərsiniz. Biz sizin suallarınıza uyğun həkimləri dəvət edirik və onlara ünvanlayırıq sizi narahat edən məsələləri. Sağ olun, sabaha dək. Onlar sihirbaz deyil. Amma missiyalarının digər ucunda möcüzə var. Bütün cərrahi, terapevtik və diagnostik ixtisaslar üzrə fəaliyyət göstərən peşəkar həkimlər Səhiyyə TV-də. Yüksək ixtisaslı, təcrübəli və qayğıkeş həkimlərimiz sağlamlığınızın qorunması üçün həftə içi 5 gün, saat 14:00-da canlı həkim qəbulunda. Əlaqə yarat, pulsuz müayinədən sən də faydalan. Güc və xoşbəxtliyin təməli sağlamlıqdır. Unutma, zaman sağaltmır. Həkim sağaltır.